Abşeronda faciə yaşanıb. İkisi tələbə olmaqla 5 nəfər dəm qazından zəhərlənərək dünyasını dəyişib. Ölənlərdən ikisi 17 və 18 yaşlı bacılardı. Təranə və Lamiyə Xanlayeva bacıları, onların xalası müalicə məqsədi ilə Balakən rayonundan gələn 43 yaşlı Nübar Musayeva və onun qızı 24 yaşlı Aytən Musayeva, eləcə də Gəncə sakini 25 yaşlı Mələk Abbasova ilkin ehtimala görə dəm qazından boğularaq ölüblər. Hadisə bugün saat 12 radələrində Xırdalan şəhəri 26-cı məhəllə ev-altı mənzil 4-də baş verib. Gediş-gəlişin zadım yoxdur. Birinci blok məktəbədə mən qalıb, 2 də dolar qalır. Salam mələkimiz var idi ancaq. Belə yaxınlığımız da yox idi. Səhər-səhər işitmişik. Ölənlərdən ikisi Turanə Xanlayeva və Mələk Abbasova Bakı Dövlət İqtisadiyyat və Humanitar Kollecinin 2-ci kurs tələbələri olublar. İkinci ismin oxuyurlar uşaqlar. Bizə məlumat verdilər, biz də hadisə yerinə gəldik. 2 tələbəmiz burada rəhmətə gedib. Deyilənə görə dəm qazından boğulublar. Nə deyə bilərik, faciə olub. Allah onların valideynlərinə səbir versin. Baş Prokurorluğun mətbuat xidmətinin yaydığı məlumata görə 5 nəfərin ölümü ilə bağlı Cinayət Məcəlləsinin 314.2 səhlənkarlıq ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanılıb. İş üzrə müvafiq ekspertizalar, o cümlədən məhkəmə tibbi və məhkəmə texniki təhlükəsizlik ekspertizaları təyin olunub. Zəruri istintaq tədbirləri davam etdirilir.